Biz bilirik ki, ərəb dilində tamamlıqlar iki cür olur: vasitəli və vasitəsiz tamamlıqlar. Demək, o feillərdən çox şey asılıdır. Yəstəhziu feili təsirsiz feildir. Çünki bu həm də bi ön qoşması ilə işlənib və təsirsiz feildir. Amma elə feillər var ki, bi ön qoşma ilə işləyir və təsirli olur. Buna misal olaraq zəhəbə feilini də göstərə bilərik. Beləliklə, Allah mübtəda, yəstəhziu demək istehza edir xəbər, bihim vasitəli tamamlıqdır və yəmudduhum fi tuğyanihim yəğməhun. Demək onları hərfi tərcüməsi buraxar, fi tuğyanihim öz zəlalətlərinin içində, yəğməhun isə şaşqın, şaşqın bir vəziyyətdə. Yamudduhum, yamuddu, hum, yamuddu bir mənası da çəkmək deməkdir, çəkir onları və yaxud buraxır mənası da var. Yamudduhum, yamuddu feil, hum isə onun nə edir? Vasitəsiz tamamlığıdır. Yamuddu feili isə məddə feilindən əmələ gəlir.